Taxt oyunları fantasy serialının fanatları 8-ci mövsümün epizodlarının birinin promo kadrında daha bir xəta aşkarlayıblar. Söhbət saqanın qəhrəmanları Cersei və Jaime Lannisterin qucaqlaşdığı səhnədən gedir. Belə ki, süjetə görə 3-cü mövsümdə Jaime'nin əli kəsildiyi halda son mövsümdə həmin əl möcüzəvi şəkildə yenidən peyda olub. Halbuki digər epizodlarda kəsilmiş əlin yerinə qızıl protez görüntülənir. Sosial şəbəkə istifadəçiləri başdan sovdu, çəkilişlərə görə HBO telekanalını tənqid atəşinə tutublar. Bəziləri isə hətta məsxərəyə qoyub.